Salam, Real İntervi efirdədir. Bu ilin yanvar ayında Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə 2022-ci il Azərbaycanda Şuşa ili elan edildi. Şübhəsiz ki, Şuşa ili Şuşa şəhərinin 270 illiyi, yəni salınmasının 270 ilinə təsadüf edir, amma burada bir çox vacib mesajlar var idi. Və həmin tədbirlər planında daha çox adı qeyd olunan və daha çox tədbirlərin keçirilməsinə məsul olan qurumlardan biri Mədəniyyət Nazirliyi idi və hazırda biz Mədəniyyət Nazirliyinin Şuşa ili çərçivəsində yata keçirdiyi işlərlə tanış olacaq. Buna bir kiçik hesabat da demək olar və studiyamızın qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya şöbəsinin müdiri Nuridə Allahyarovadır. Xoş gəlmisiniz studiyamıza. Xoş gördük Kamran bəy. Təşəkkür edirəm mən də bu fürsəti yaratdığınız üçün. Nuridə xanım, bax Mədəniyyət Nazirliyinin yəni bu demək məsuliyyəti, yəni bu səlahiyyətləri almasından sonra əvvəl yəni bir plan təsdiq olundu Nazirlər Komitəsi tərəfindən. Və Mədəniyyət Nazirliyi ilin əvvəlindən hansı işlərə start verdi, hansı işlər həyata keçirildi? Gəlin biz bunları sistemləşdirək. Çünki əslində məsələlər daha çoxdur. İstər belə deyək, ta ki sosial mediyadan tutmuş, ta Xarı Bülbül festivalına qədər, beynəlxalq tədbirlərə qədər. Bəli. Buyurun. Bir daha təşəkkür edirəm. Sizin də qeyd elədiyiniz kimi ölkə başçısı tərəfindən Şuşa ilinin elan edilməsi ilə bağlı müvafiq sərəncamdan dərhal sonra Nazirlər Kabineti müxtəlif istiqamətlərdə belə bir vahid bir proqram hazırladı və bu istiqamətlər həddindən artıq şaxəli idi, çox çeşitli idi. Çünki Şuşa bir istiqamətlə belə deyək, təbliğ edilə bilməzdi. Ona görə də Mədəniyyət Nazirliyinin üzərinə daha çox yük düşürdü burada. Kütləvi mədəni tədbirlərin keçirilməsindən tutmuş beynəlxalq aləmdə Şuşanın təbliğ edilməsi məsələləri. Eyni zamanda bilirsiniz ki, Şuşada tarix, mədəniyyət, memarlıq abidələrinin bərpası yönündə istiqamətdə gedən işlər, nəşrlərin hazırlanması, audiovizual nəşrlərin, elmi nəşrlərin hazırlanması və bütün bu istiqamətlər təbii ki, Mədəniyyət Nazirliyinin üzərinə böyük məmuniyyətlə götürdüyümüz böyük bir yükü qoymuş oldu. Yanvar ayında, yəni yanvarın sonu fevraldan etibarən layihələr demək həyata keçirməyə başladı. İlk olaraq nəyi planlaşdırmışdınız? Hansı layihədən start verdiniz Şuşa ilinə? Ümumiyyətlə layihələr üzrə biz bir neçə istiqaməti eyni zamanda başladıq. Onu ilk növbədə qeyd edeyim. Çünki burada mən bir qədər əvvəl qeyd elədiyim kimi həm nəşrlər olsun, həm tədbirlərin keçirilməsi olsun, həm beynəlxalq konfransların təşkili olsun, beynəlxalq konfransların Şuşada təşkili olsun. Bütün bu istiqamətlər müxtəlif istiqamətlər olsa da eyni vaxtda start verildi. Amma ilk növbədə mən çox önəmli bir məqamı qeyd edeyim ki, bilirsiniz ki, bu illə bağlı olaraq eyni vaxtda başladığımız layihələr sırasında ən öndə vəzifəmiz Şuşada tarix memarlıq abidələrinin, xüsusilə dağıntılara, vandallığa, özünküləşdirməyə məruz qalan abidələrin məhz monitoringin təşkil olunması və aparılması oldu. Monitoring işləri çox önəmli idi və mən qeyd edeyim ki, dərhal başlandı monitoringlər. Hətta 44 günlük savaş getdiyi dövrdə başlamışdı artıq monitoringlər. Amma bu il ərzində artıq bu monitorinqlər yekunlaşdı. Və mən bir məlumatı sizə tam yekunlaşdı bu il. Bəli, ilk olaraq da burdan efirdən xəbər veririk ki, artıq tarix memarlıq abidələri ilə bağlı Şuşada gedən monitoring tədbirləri yekunlaşıb. Xüsusilə mən vurğuluyum ki, bu monitoringin bir statistik nəticəsi olur da. Mən o nəticəni diqqətinizə çatdırmaq istəyirəm. Bütün işğaldan azad olunan ərazilər boyu aparıldı bu monitorinqlər, amma Şuşadakı nəticələr bizim üçün təbii ki, ağrıdıcı nəticələrdən biri idi. Çünki ən çox tarix memarlıq abidələrinin məhvə məruz qalması məhz Şuşa ilə bağlı. Adətən biz Ağdama gedəndə tamamilə dağılmış bir şəhər görürük. Amma Füzulinin özündə. Amma Şuşa tarix memarlıq abidələri baxımından həm daha zəngin olduğu üçün orada say etibarilə daha çox böyük dağıntı nəticələrini görə bildik. Belə ki, mən qeyd edeyim ki, 26 tarix memarlıq abidəsi Şuşada demək olar ki, yerlə yeksan olunub və məhv edilib. Yəni onların bərpası ya sıfırdan mümkündür, ya da ümumiyyətlə onların bərpası mümkünsüz hala gəlib. Digər bir statistik rəqəm 96 tarix memarlıq abidəsi Şuşada dağıdılıb, amma onlar belə deyək də qalıqları qalıb bugünümüzə qədər və onların üzərində təmir bərpa işləri aparılır, dirçəldirmə gedir, proseslər gedir. Siz özünüz də bunun kütləvi informasiya vasitələrindən də şahid olursunuz, özünüz də gedib birbaşa yerində görə bilirsiniz. Bu istiqamətdə görülən işlər sırasında mən Şuşada Şuşanın tarix memarlıq abidələrinin elektron xəritəsinin hazırlanmasını deyə bilərəm ki, 2022-ci ildə tam yekunlaşdı bu abidələrin elektron xəritəsinin hazırlanması. Şuşanın bərpa təlimatı çox önəmli bir təlimat idi bu təlimatda. Demək olar ki, həmin o işğalın səbəb olduğu dağıntılar, eyni zamanda işğalın nəticələri, işğalla bağlı bütün statistik məlumatlar, müfəssəl məlumatlar bu bərpa təlimatında yer alıb, öz əksini tapıb. Eyni vaxtda başlanan tədbirlər sırasında mən həm də Şuşanın biz memarlıq abidələrindən danışırıqsa,
Yani siz o emin o qurumda vaxtıyla çalışmışsınız ve mədəniyyətin bərpası, qorunmasının inşaat dövlət xidmətində konkret olarak bu işler hayata keçirilib. Konkret olarak keçirilib bu işler ve bu işler təkcə mədəniyyətin qorunması, inkişafı ve bərpası üzrə dövlət xidməti yox, bütövlükdə Mədəniyyət Nazirliyinin aidiyyatı strukturlarıyla birgə hayata keçirilib ve həmin o Mədəniyyət Nazirliyi tərəfindən görülən işler çerçevesinde abidələrlə bağlı bir fakt da deyim ki, Şuşada 45 tarix memarlıq abidəsinin onunla bağlı məlumatların, yəni abidələrlə bağlı məlumatların lövhələri də artıq vurulmuşdu. Və çox önəmli digər məsələ də digər bir kontekstə məhz nəşrlərin hazırlanmasıydı. Təbii ki, burada biz sıradan Azərbaycan ictimaiyyəti üçün, bizim üçün, özümüz üçün vacib nəşrlərin hazırlanması ilə yanaşı beynəlxalq aləmə çatdırılmalı olan nəşrləri də vurğulamaq istəyirik ki, Azərbaycanda Şuşa Azərbaycanın mədəniyyət paytaxtı adlı iki dildə kataloq nəşr olundu. Bu kataloqda da Şuşada olan tarix memarlıq abidələri bütünlüklə öz əksini tapır və mən bir xüsusi məqamı da qeyd edeyim ki, Nazir Anar Kərimovun da xarici səfərlərdə, beynəlxalq səfərlərdə hədiyyə olaraq təqdim edəcəyi ən vacib hədiyyələrdən biri də məhz bu Şuşa kataloqudur. Həmin kataloqun ikinci hissəsi də nəşrə hazırlanır, növbəti ildə də nəşr olunacaq. Bu istiqamətdə müxtəlif işlər gedirdi və mən bir başqa bir məqama da toxunum. Şuşa kataloqundan bəhs eləyəndə iki dildə olduğunu söylədik və heritage.gov.az saytı da istifadəyə verildi. Bu da təbii ki, internet resursları ilə bağlı da siz dediyiniz kimi sərəncamdan sonra Nazirlər Kabinetinin müvafiq qərarında öz əksini tapırdı və biz heritage.gov.az saytında istifadəyə verdik. Bu saytda da Şuşa ilə bağlı Şuşanın həm tarix memarlıq abidələri olsun, həm mədəniyyət müəssisələri olsun, onların foto şəkilləri, eskizləri, dron görüntüləri, onlar haqqında onların pasportları ilə bağlı məlumatlar da öz əksini tapıb. Bu isə 3 dildə istifadəyə verilib, istifadəçilərin istifadəsinə verilib. Düşünürəm ki, bu sahədə olan işlər barədə bu qədər, amma təbii ki, beynəlxalq sahədə də çox mühüm işlər görülüb. İndi irəliləyən dəqiqələrdə yəqin ki, əlbəttə, məsələn, mən beynəlxalq elə demək səviyyədə, beynəlxalq müstəvidə görülən işləri istərdim vurğulayaq. Çünki hətta yadımdadır may ayının 20-21-də mədəni irsin Şuşada bərpası ilə bağlı bir beynəlxalq tədbir keçirildi. Orada çox tanınmış ekspertlər, beynəlxalq səviyyəli ekspertlər, mütəxəssislər cəlb olunmuş. Yəni, bax, bu tədbirlərdən biri idi. Amma ümumilikdə beynəlxalq müstəvidə qarşıya qoyulan məqsədlərə çata bildinizmi? Yəni, müəyyən qədər də olsa, çünki il istər-istəməz məhduddur, amma hər halda hansı tədbirlər planlaşdırılmışdı və hansıları tam olaraq demək keçirə bildiniz? Yəni, bu çox çünki vacib məsələdir ki, əcnəbilərin Şuşaya gəlməsi və hər şeyi öz gözləri ilə görməsi məsələsi, çünki qarşıda dayanırdı, yəni səhv etmirəmsə, məqsəd olaraq. Buyurun. Mən təşəkkürümü bildirmək istəyirəm bu sual üçün. Elə sizin qeyd elədiyiniz məhz may ayında keçirilən beynəlxalq konfrans post-münaqişə dövrünün humanitar gündəliyinin inkişaf etdirilməsi adlı beynəlxalq konfransıydı və bu konfransda İSESK-ın baş direktoru şəxsən özü iştirak eləyirdi. Türkiyənin Mədəniyyət və Turizm Nazirinin müavini şəxsən iştirak eləyirdi. Azərbaycandan Nazir Anar Kərimov iştirak eləyirdi. Eyni zamanda bu tədbir Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə Mədəniyyət Nazirliyinin həyata keçirdiyi tədbir idi. Bunu da vurğulamağı özümə borc bilirəm. Amma bu tədbir yeganə tədbir deyildi bu il ərzində Şuşada keçirilən. Adətən qarşımıza qoyduğumuz illə bağlı əsas məqsəd, əsas hədəf beynəlxalq konfransların, beynəlxalq tədbirlərin demək olar ki, əksəriyyətinin Şuşada keçirilməsi idi. Şuşada keçirilməsi sizin dediyiniz kimi Şuşaya o diqqətin cəlb olunması idi. Şuşa Azərbaycanın mədəniyyət paytaxtı deyildi çünki təkcə. Şuşa həm də bilirsiniz ki, bu il mart ayında Nazir Anar Kərimovun Türksoy'un Mədəniyyət Nazirlərinin daimi şurasının fövqəladə iclası keçirildi və həmin iclasda Şuşa həm də 2023-cü ilin, yəni 2022-ci ildə Azərbaycanın mədəniyyət paytaxtı belə deyək də statusunu həm də 2023-cü ildə biz Şuşaya, biz deyil də bütün türk dünyası olaraq Şuşaya təqdim olundu və təqdim olundu artıq Şuşa türk dünyasının mədəniyyət paytaxtı. Festival da keçiriləcək növbəti il. Bəli, festival da keçiriləcək. Bu yaxında Korkut Ata Film Festivalı bilirsiniz ki, biz orada da böyük bir uğur qazandıq. Həm də Qarabağla bağlı çəkilən bir film uğur qazandı ən yaxşı rejissor işinə görə və növbəti dövrdə artıq festivalın da orada keçirilməsi nəzərdə tutulur növbəti il üçün. Bu il üçün isə digər mühüm tədbirlər sırasında siz qeyd elədiniz beynəlxalq tədbirlər çox önəmli idi. Mən Şuşanın dörd fəsli adlı, çünki beynəlxalq tədbirlər deyəndə burada ayrı-ayrı ictimaiyyətin, mədəniyyətin, hətta mən belə deyərdim də yaradıcı sənayelərin ayrı-ayrı nümayəndələrinin oraya cəlb olunmasını xüsusi vurğulamaq istəyirəm. Şuşanın dörd fəsli
iqtisadi layihə həyata keçirildi. Heydər Əliyev Fondu ilə birlikdə Mədəniyyət Nazirliyinin də təşkilatçılığı ilə və bu Şuşanın 4 fəsli adlı beynəlxalq fotoqraflar layihəsi çox önəmli layihə idi. Çünki həm Finlandiyadan, həm İsveçdən, həm Türkiyədən, həm Yaponiyadan beynəlxalq fotoqraflar Şuşanı 4 fəsildə öz lentlərinə köçürəcəklər. Görmədiyimizi göstərməyə çalışdılar. Bəli. Görüb başa düşmədiyimizi bəlkə də. Bizim bəlkə də mən sizə deyim ki, Kamran bəy, bizim o şansımız bu gün var Şuşaya gedib onu 4 fəsildə görmək. Amma o 4 fəslini görə bilməyənlər üçün, eyni zamanda bütün dünya ictimaiyyəti üçün o möhtəşəm Şuşanı 4 rəngdə göstərdilər və həmin o beynəlxalq belə deyək də fotoqraflar həm də eyni zamanda Azərbaycanda yerli fotoqraflarımız üçün də treninqlər həyata keçirdilər, treninqlər keçirdilər. Bu da çox önəmli layihələrimizdən biri idi. Yerli həyata keçirilən yerli səviyyəli layihələrimizlə yanaşı beynəlxalq layihələrimiz sırasında bunu da qeyd eləməyi. Nurda xanım, Şuşa Azərbaycanın musiqi sənətinin beşiyidir və şübhəsiz ki, məhz sadaladığımız tədbirlərdən savayı siz qeyd edirsiniz yaradıcı yanaşma. Musiqi sənətimizin beşiyinin bu son iki il ərzində, xüsusilə Şuşa ilində dirçəldilməsi, o musiqinin Şuşaya qayıtması, Mədəniyyət Naziri burada hansı rol oynadı, hansı layihələri həyata keçirdi? Əslində, müəyyən layihələri biz bilirik, yəni Xarici Bülbül Festivalını, məsələn, Heydər Əliyev Fonduna, amma ümumilikdə, axı digər demək, orada tədbirlər də keçirilib bu il ərzində. Həddindən artıq böyük musiqi festivalları, eyni zamanda heç musiqi festivalları yox, teatrla bağlı tədbirlər keçirildi, Vaqif Poeziya günləri keçirildi. Mən birgə müştərək layihələr olduğunu vurğulayım bunların. Qeyd edeyim ki, Heydər Əliyev Fondu ilə birgə keçirilən, bilirsiniz ki, təşkilatçılığına Heydər Əliyev Fondunun Mədəniyyət Nazirliyinin aidiyyatı üzrə Şuşa Şəhər Dövlət Qoruğunun da həyata keçirdiyi Xarı Bülbül Festivalı haqqında burada uzun uzadı danışmağa ehtiyacı yoxdur. Amma Xarı Bülbül Festivalının Euronews-da kifayət qədər böyük işıqlandırılması, yəni beynəlxalq aləmdə işıqlandırılması məqamına toxunmaq istəyirəm ki, düşünürəm ki, Azərbaycan 30 il sonra Şuşasının, Şuşada keçirilən ən böyük beynəlxalq folklor festivalının məhz Euronews-da işıqlandırılması önəmli addımlardan biridir, onun beynəlxalq təbliğatı baxımından. Digər festivallar sırasında mən bir qədər öncə qeyd elədim ki, açıq hava teatrlarının, tamaşalarının keçirilməsi, bilirsiniz ki, biz Şuşada bununla bağlı səyyar tamaşalar həyata keçirdik. Eksperimental bir yanaşma ilə gəlmişkən. Şuşada keçirdik biz bunları. Eyni zamanda Şuşada çox önəmli tədbirlərdən biri də həm də eyni zamanda Şuşada Vaqif Poeziya günlərinin keçirilməsidir. Bir daha təkrar edirəm, yenə də aidiyyatı digər qurumlarla birgə keçirdik biz bunu. Çox önəmli idi həmin Poeziya günlərinin keçirilməsi. Məclis-i Üns ilk dəfə, ilk toplantısı toplandı Şuşada. Əslində Azərbaycanda da biz bunun, belə deyək də, daha doğrusu Bakıda da, paytaxtda da biz bunun bir başqa versiyasını bu il təqdim elədik Şuşa ili çərçivəsində. Şuşa söhbətləri adlı. Bu da Məclis-i Üns-ün bir yeni versiyasıdır, Şuşa Talks layihəsi. Və bu layihə çərçivəsində də Azərbaycanın Şuşa ilə bağlı, dirçəldilməsi ilə bağlı layihələrinə öz fikirlərini söyləyən, fikir mübadiləsi aparılması formasında təşkil olunan böyük bir tədbir idi. Bu tədbirdə də çox maraqlı ictimai xadimlər, mədəniyyət xadimləri, influencerlar, bloggerlər, yəni biz təkcə belə deyək də, Məclis-i Üns bir qədər daha klassik, daha ənənəvi bir ədəbi məclis olmağına baxmayaraq biz digər Şuşa Talks-da, yəni Şuşa panellər yaratdıq, bəli, daha çox panellər yaratdıq və burada hər kəsin iştirakını təmin etdik. Yəni, ictimaiyyətin bütün nümayəndələri Şuşa ilə bağlı fikirlərini, Şuşanın gələcək dirçəldilməsi ilə bağlı fikirlərini, öz xatirələrini bölüşmək məkanı yaratdıq. Aha, Nurda xanım, bax, musiqi məsələsini də xüsusi olaraq vurguluyuruq, çünki, bəli, musiqi qeyd etdiyimiz kimi hələ bu tədbirlər davam edəcək şübhəsiz ki, yəni söhbət təkcə bir ildən getmir, bu sadəcə bir simvolik yanaşmadır. Gəlin biraz da audiovizual kontentdən danışaq, çünki elə mən bayaq qeyd etdim, sosial şəbəkələrdən, müəyyən layihələrdən videolar yerləşdirilirdi, tutaq ki, Qarabağın tanımış simaları, Şuşanın tanımış simaları, abidələri və əlbəttə ki, onların böyük ekranda gəlişi söhbət audiovizual sənayədən gedir. Bu yöndə Mədəniyyət Naziri Şuşa ili çərçivəsində hansı işləri həyata keçirtdi? Daha dəqiq desək tamaşaçılarımıza. Kamran bəy, Şuşa Mədəniyyətin İnciləri layihəmiz var idi bizim. Biz bu istiqamətdə də təkcə, belə deyək də, kütləvi informasiya vasitələrinin arealından, gücündən, televiziyaların gücündən yox, həm də sosial məkanın gücündən istifadə elədik. Çünki yayılma baxımından bilirsiniz ki, bütün dünyaya yayılması da çox sürətlə həyata keçirilən və bugün öz ictimaiyyətimiz arasında da yayılmasında həddindən artıq o sürətinə belə çata bilmədiyimiz sosial məkanlar var ki, onlardan da istifadə edərək sizin qeyd elədiyiniz kimi Şuşanın Mədəniyyət İnciləri layihəsini həyata keçirdik və bu layihə çərçivəsində çox önəmli, çox vacib insanları Şuşada bütün sahələrə həyat etdi bu layihələr. Şuşanın tarix memarlıq abidələri olsun, Şuşanın Mədəniyyət İncilərinin, yəni Mədəniyyət İncisi dediyimiz bu sözün
bu söz özünde ihtiva edə bilən hər kəsdən və hər şeydən danışdıq. Mən burada bir məqama diqqət çəkim. Şuşa həm muğam beşiyidir, Şuşa həm xalçaçılıq məktəbidir, Şuşa həm memarlıq salnaməsidir, Şuşa abidələrlə zəngindir, Şuşa bir tarixdir, Şuşa incəsənətdir, musiqidir, teatrdır. Bütün bunları özündə əks elətdirən Şuşanın mədəniyyət inciləri layihəsi sosial hesablar vasitəsilə mütəmadi olaraq yayımlandı və bugünə qədər də davam eləyir. Düşünürəm ki, növbəti ildən də bunun daha fərqli formatda təqdimatı olacaq. Nurda xan, və çox vacib bir məsələ, bax, biz qeyd edirik ki, yəni 2022-ci il Şuşa ili sona çatır. Bəli. Və 2023-cü il üçün hansısa tədbirlər planı var mı ki, məsələn, məhz Şuşa ilinin davamı olaraq bütün bunlar, yəni bütün bu tədbirlər həyata keçirilsin. Yəni aydın məsələdir, festivalların tutaq ki, buraxılışları yaxud belə deyə audiovizual media, amma konkret olaraq bugün Mədəniyyət Nazirliyi bir tədbirlər planı hazırlayıb, tutaq ki, 2023-cü ildə Şuşa ilinin davamı yəni necə olacaq? Hansı səpkidə qurulacaq? Şuşa bizim üçün bir ildən ibarət olmayacağı üçün, Şuşa bizim üçün əbədi Mədəniyyət Nazirliyi olaraq, konkret təmsil elədiyim qurum olaraq Mədəniyyət Nazirliyinin əsas şah əsəridir layihələr üçün. Çünki Şuşa ilə bağlı illərlə layihələr həyata keçirilsə, yenə də bu layihələrin sonu gəlməyəcək. Yenə də həmişə aktual olacaq, yenə də həmişə maraqlı olacaq və mən düşünürəm ki, Şuşanın təbliğ edilməsi 30 ildə itirdiyimiz vaxtı, mən düşünürəm indi 1 ilə 2 ilə yox, elə növbəti ömürlük əbədi bir dövrə qədər də biz davam edə biləcəyik. Şuşa ilə bağlı növbəti 6 ayın hətta konkret layihə Var artıq, növbəti 6 ayı. Var, mövcuddur. Mən sizə qeyd edeyim ki, Şuşa ili bu il cənab prezidentin sərəncamı ilə bu il Şuşa ili elan olunmuş, olundu. Amma növbəti il həm də bir qədər əvvəl qeyd elədiyim kimi 2023-cü ildə Şuşa Türk mədəniyyətinin paytaxtı elan olundu. Ona görə bizim Şuşa ilə bağlı tədbirlərimiz növbəti ildə də daha aktiv şəkildə davam edəcək. Amma yenə də qeyd elədiyim kimi mən layihələrin birbaşa ismarıcını və adını buradan verməyim. Yeni olsun, layihələr üzərində işlər gedir hələ, onunla bağlı danışıqlar gedir. Mütəmadi olaraq bu layihələrin beynəlxalq aləmdə təqdimatı ilə bağlı. Çünki gələn ildən olacaq layihələr daha çox Türk dünyası dövlətləri. Türk dünyasının tədbirləri daha çox orada fokuslanacaq. Mütləq qaydada olacaq. Və Türk dünyası dövlətləri, Türk birliyi dövlətlərinin beynəlxalq tədbirlərinin əksəriyyəti məhz Şuşada keçəcək. Ona həm təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu vaxt imkanı çərçivəsində Şuşa elinin qısa da olsa hesabatını təqdim etdiyinizə görə minnətdarıq. Mən təşəkkür edirəm, çox sağ olun. Qeyd edək ki, 2022-ci ilin yanvar ayında Azərbaycan Respublikası Prezidentinin imzaladığı müvafiq sərəncama əsasən 2022-ci il Azərbaycanda Şuşa ili elan olunmuşdu və Şuşa ili çərçivəsində bir sıra mədəni tədbirlər həyata keçirilib. Studiyamızın qonağı isə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri Nuridə Allahyarova idi. Biz Nuridə Allahyarova'ya məhz Şuşa ilində həyata keçirilən, Mədəniyyət Nazirliyi tərəfindən həyata keçirilən layihələr, yerli və beynəlxalq layihələr, mədəni tədbirlərdən danışdıq. Salamat qalın.